Verilişində. Ana xəbər davam edir. Tullantılar arasından aşağılanaraq toplanan pulları xeyriyyə məqsədi ilə istifadə etdilər. Bu pullar Balaxanda yerləşən bərk məişət tullantılarının çeşidləməsi zavodunda iş prosesi zamanı 6-7 ay ərzində tullantılar arasından çeşidlənərək yığılıb. Çeşidlənib yığılan pullardan istifadə edilərək Novruz bayramı ərəfəsində uşaqlar sevindirilib. Az təminatlı ailələrin, eləcə də uşaq evlərində məskunlaşmış uşaqların, sığınacaqlar məskunlaşmış uşaqların arzularını reallaşdırmaq üçün həyata keçirilən bir layihədir. Cürbəcür idi, məktəb forması yazan var idi, oyuncaq istəyən var idi, çanta, məktəb ləvazimatı, ayaqqabı, yəni çox fərqli idi istəklər. Velosiped, məktəbli formaları, çantalar, kostyumlar və s. hədiyələri Hacıqabul rayonunda uşaqlara çatdırıblar. Layihə iştirakçıları rayonun Qızılburun kəndində 4 aylı olmaqla 8 uşağa, Rəncbər kəndində isə 2 aylı olmaqla 4 uşağa müxtəlif növ hədiyələr, məktəbli geyimi, oyuncaqlar hədiyə olunub. Onların arasında sevinənlərdən biri də Yunus Əskərov olub. Novruz bayramı ərəfəsində azyaşlı Yunusə velosiped hədiyə olunub. Toplanan və 120 kiloqramdan çox olan müxtəlif nominallı qəpiklər xeyriyyə məqsədi ilə xərclənərək bu vəsaitin dövriyyəyə qaytarılmasını təmin edib. Təyyar Nəsirli, Rəşad Vəkiloğlu, Space Hacıqabul.